Araz bəy, buyurun özünüzü dinləyicilərimizə təqdim edin. Siz kimsiniz, hansı partiyanı təmsil edirsiniz və təmsil olduğunuz partiya haqda dinləyicilərimizə nə məlumat verə bilərsiniz? Buyurun. Çox sağ olun. İlk öncə dəyərli dəvətiniz üçün mən sizdən və dəyərli Voice of America-nın işləyicilərindən və əməkdaşlarınızdan təşəkkür edirəm. Və dəyərli Azərbaycan millətini salamlayıram. Mən Araz Ataxan, Güney Azərbaycan İstiqlal Partiyasının Hollanda təmsilçisindəyəm. Orada fəaliyyət göstərirəm. 2006-dan bəridir burada fəaliyyət edirəm. Partiyamız 2004-cü ildə Kanada'da səbtə yetişdi. Güney Azərbaycan İstiqlal Partiyası birbaşa Azərbaycanın cənub bölümü, yəni İran hissəsində olan Azərbaycanın tamamilə istiqlaliyyətin peşindədir və buna görə də bir proqramlı şəkildə mübarizə aparır, sistematik şəkildə təşkilatlanıb və buna bir bəlli dövlət səviyyəsində proqramlar sunubdur. Araz bəy, sizin partiyanız nə vaxt təsis olunub və harada təsis olunub? Bu Güney Azərbaycanda, İran Azərbaycanda təsis olunub, yoxsa ölkədən kənarda, xaricdə? Bilirsiniz ki, Güney Azərbaycanda hər hansı belə bir quruluşa izin olmaz. Çünki orada İranın rejiminin baskıları təbii ki, buna izin verməz. Ancaq Güney Azərbaycan İstiqlal Partiyasının kökü Güney Azərbaycanda və Təbrizdədir. Ancaq bunun sivil və görünən tərəfi Kanada'da olunubdur, səbtə yetişibdir rəsmi olaraq 2004-cü ilin desember ayında. Araz bəy, sizin İran-Azərbaycan daxilində nə qədər davamçınız, nə qədər dəstəkləyiciniz var? Ümumiyyətlə, İran-Azərbaycanlı bəzi qüvvələr, İranın daxilində siyasi qüvvələr, hətta Azərbaycan ölçü qüvvələr, bəzən başqa qüvvələr, sizin kimi qüvvələri separatçılıqda ittiham edirlər. Ümumiyyətlə, sizin İran-Azərbaycanda sizə dəstək verən qüvvələrin həcmi, miqyası barədə nə deyə bilərsiniz? Bunu təbii ki, mən sizi dəvət edirəm Güney Azərbaycanda gedən o prosesləri siz və dəyərli izləyicilərimiz yəqin ki, bunu izləyirlər və izləsinlər yenə də. Orada bilirsiniz ki, bugün Güney Azərbaycan özəlliklə 2006-dan bəri bir çağdaş siyasi bir hərəkətə dönüşdü Güney Azərbaycan Milli Azadlıq Hərəkatı ki, ondan bəri müxtəlif formalarda özünü göstərib. Məsələ bu indi ola bilsin xiyaban etirazları olsun, ola bilsin sivil şeir gecələri olsun, yoxsa nəhayətdə gəlib spor şəklində, yəni traktor simasında bir siyasi istəklərin orada özünü göstərsin. Siz bunlara müraciət etdiyinizdə görəcəksiniz ki, Güney Azərbaycanın istəkləri tamamən şəffaf və o yan bu yana çalmadan açıq ortadadır. O zaman ki, Təbrizdə şüar verilir, o tay bu tay bir olsun, mərkəzi Təbriz olsun, ya hər hansı Təbriz, Bakı, Ankara, biz hara, faslar hara, bu təbii ki, bu millətin açıq istəyini göstərir. O da bu millətin istiqlaliyyəti və bütövçülüğüdür. Ki, mən belə düşünürəm, 99% bir gün Milli Azadlıq Hərəkatı tam istiqlaliyyətin peşindədir və bunu da açıq heç çəkinmədən həm İran rejiminin üzünə, həm də dünya devletlerinin cəlbini çəkmək üçün açıq deyir. Ancaq bizləri bu separatçı və ayrımcılığınla ittiham edirlər. Bu kəsimlər bəlli bir qüvvələrdir. Onlar da pan-iranistlər ya pan-farsistlərdirlər ki, təbii ki, bu sözdə ədə deyəcəklər. Çünki zorla, silah gücünlə bizim torpaqları işgal edən və bizim millətimizi inkar edən və bizim torpaqlarımızı çalıb aparan bundan sonra başqa bir söz tapıb deyəməyəcək. Biz millətimizin azadlığına və öz ərazimizdə, yəni başqa millətdən ərazisində heç gözümüz yox, Azərbaycanın tarixi ərazilərində öz millətimizin azadlığa inanırıq və buna da əminəm ki, çox uzun çəkmədən buna yetişəcəyik. Araz bəy, İran-Azərbaycanda milli oyanış hissi, təkamül, deyək ki, 2000-ci illə müqayisədə nə dərəcədə inkişaf edib? Mən deyə bilirəm, əgər siz Azərbaycan Milli Azadlıq Hərəkatını 3 formaya bölsəniz, yəni 3 mərhələdən geçsə, oyanış, dirəniş və çevrilişə bölsəniz, oyanış mərhələ bizim Azərbaycan Milli Azadlıq Hərəkatında çoxdan mərhələsini aşıb. Təbii ki, oyanış gedir hələ millətin müxtəlif təbəqələrində, özəlliklə də bugün sərmayədar, yəni tam üstün təbəqələrdə, təbii ki,
tezə yayımlamaqdadır. Ancaq o alt təbəqə, yəni o millətin əziyyət çəkən təbəqəsində tamamən oyanış vardır və indi bu gün 2006-cı ildən bəri keçibdir dirənişə. Yəni siz baxsanız 2006-cı ildən bəri çoxlu proseslər İranda getdi. Məsələn, Yaşıl Hərəkatı gəldi. Azərbaycan Milli Hərəkatı bu Fars rejiminin, hətta Fars opozisiyonunun qarşısında dirəndi. Öz istəklərini açıq qoydu. Və bugün, sabah da bugün, indi İran rejiminin o şərtlərinə və Azərbaycan Milli Hərəkatının şərtlərinə görə keçəcək çevrilişə və öz milli hakimiyyətin və milli dövlətin qurulu. Biz belə görürük məsələni. Araz bəy, xaricdə sizin təşkilatınız nə kimi fəaliyyətlər göstərir Avropada və Amerikada və başqa yerlərdə? Dünya Azərbaycan İstiqlal Partiyası xaricdə tam bir sistematik şəkildə təşkillanıbdır. Bizim üzvlərimiz, üzv almağımız çox çətin bir proseslərdən geçir. Bazən olur ki, üzvlərimiz 7-8 ay, hə bazən də 1 il çəkik olan üzvlərlər qəbul ola ya olunmaya çox araşdırılır. Çünki çox sıxı tutulur, bir disiplinli bir təşkilat olaraq görürük biz məsələni. Yəni, təhsil bu şəkildə eləyə bilərək ki, parçalanmadan İran devletini devirdik. Biz Avropanın müxtəlif ölkələrindən nümayəndəlik və təmsilçiliklərimiz var və müxtəlif qurumlarla, beynəlxalq qurumlarla əlaqədəyik. Və eləcə də Amerikada, Türkiyədə və Kanadada və Azərbaycanda. Müxtəlif fəaliyyətlərimizi mən deyə bilirəm, aksiyalar olur. Yəni, ildə deyə bilirəm, bizim partiyanın 30-a yaxın aksiyası olur. Məsələ olaraq 2006-cı ilin il dönümü ilə bağlı geçən ilimiz 9 ülkədə bir anda aksiya keçirdik. Ya bir Mehriya İran adlanan ölkədə məktəblərin açılışı, fars dilində onun açılışına 7 ülkədə aynı zamanda, aynı saatda aksiya keçirdik. Və ya seminarlarımız olur müxtəlif ölkələrdə. Və eləcə də gizli fəaliyyətlər olur, deyə bilirəm, dövlətlərlə danışmaqda ya Güney Azərbaycanın ağır durumun, sənədlərin müxtəlif qurumlarda görsəndirməkdə, özəlliklə Əf örgütü və Amnesty International ilə birbaşa əlaqədəyik və beynəlxalq BMT ilə də eləcə də. Araz bəy, İran-Azərbaycanda milli şuurun təkamülü ilə yanaşı, biz İran-Azərbaycanlıları arasında siyasi fəallaşmanı, siyasi təşkilatlanmanı müşahidə edirik ki, bu özünü həm media müstəvisində, həm də siyasi müstəvidə bir ruzə verir. Sizin təşkilatlarınız kimi bir çox təşkilatlar artıq qərb dövlətlərinin nümayəndələri ilə müntəzəm görüşlər keçirir və İran-Azərbaycanda yaşayan insanların, İran-Azərbaycanlılarının başına gələnləri dünyaya duyurur, çatdırır və sözün əsl mənasında direniş göstərir. Araz bəy, sizin təşkilatınız İran-Azərbaycanlının taliyə ilə məşğul olan başqa təşkilatlarla təmaslar qurub mu, aparır mı, birgə fəaliyyətlərini koordinasiya edir mi? Təbii ki, Güney Azərbaycan İstiqlal Partiyası başqa təşkilatlarla, o cümlədən Azərbaycan Milli Azadlıq Təşkilatı, AMAT və digər Güney Azərbaycan təşkilatlarla iş birliyindədir, müzakirələr aparır, iclaslar keçirir, bazən birgə bəyanatlar ya birgə fəaliyyətlər keçirir. Mən sonu olaraq neçə təşkilatın, 8-ə yaxın təşkilatın birgə imzası ki, Güney Azərbaycan Azərbaycan milləti Güney Azərbaycan sərhədlərinin içində öz talini təyinləşdirmək üçün birgə bəyanat imzalayıb və BMT-yə sunmuşlar ki, bu da ən son bəyanatlarımızdan və birgə fəaliyyətlərimizdən biridir. Əlbəttə, mən bunu təkcə bizim millətdə bu irəliləməni görmürəm. Həm bizim millətdə o siyasiləşmə meyli və təşkilatlanma meyli və işbirliyi meyli çoxalıbdır. Həm də dünya devletlerinde. İndi baxsanız, dünya devletlerinin səviyyəsində yaxlaşım, Güney Azərbaycana yaxlaşım daha çox artırıbdır və bu məsələ tam siyasi masaların üstündədir. Araz bəy, hazırda İran-Azərbaycandan bəzi həyəcanlı xəbərlər daxil olmalıdır. Son vaxtlar bəzi milli fəallar yenidən həbs dalğası başlanıb orada. Bu barədə nə məlumat verə bilərsiniz? Elədir. Maalesef duyduğumuz xəbərlər hər zamanki kimi Güney Azərbaycandan üzücüdür. Bilirsiniz, geçən həftə Güney Azərbaycanın Marağa şəhərində bir eyləm keçirdi İran və Ermənistan devlətinin işbirliyinə etiraz olaraq. Orada çox sayılı tutulanlarımız oldu ki, mən xatırımda olsa Əzimi Qədimi, Hüccətül İslam Əzimi Qədimi də bu tutulanların içində idi. Və onun dalısıca tutuqlamalar daha çoxaldı. Məsələn, Məhəmməd Xətibi, Məhəmməd Əhədi, Məhmud Fəzli, Murad Pur qardaşları, Əziz Pur Vəli, Mehdi Şəfiq,
Və neçə nəfər ki, mən dəqiqən burada fikrimdə yoxdur. Bunun arxa-arxasında tutuldular ki, bunların çoxları da dəfələrcə öncələrdə tutulmuşdur. Tutulanların çoxu Təbrizdən Mələkanda ya Məlikkəndidə və Marağada və eləcə də Urmu şəhərində çox görünür. Təbii ki, bu rejimin yeni bir işlərindən döyür. Hər zaman ki, Güney Azərbaycan Milli Azadlıq Hərəkatı bir hərəkətə geçir, bu reaksiyalar olubdur və olacaqdır da. Yəni bu yeni bir şeydir, amma təbii ki bizləri üzür. Eləcə də bilirsiniz, bir əhləhəq zindanımız da var. Ona da baskılar artırıb onun Azərbaycanlı olduğuna görə və özəlliklə də Azərbaycanlı qurumlara daha yaxlaşdığına görə ona da baskılar artırıblar. İndi onu da tək nəfərlik bir odaya Urmuda qapadıblar və edam cəzasına məhkum olduğuna görə hər an bu ehtimal var ki, onu asalar. Bunu mən deyə bilirəm ki, bunlar hamısı nə qədər də üzücü yanları olsa da, o rejimin, o vəhşətin qorxusunu da bizə görsədir. Bu da bizim milli hərəkatın gücüdür, yəni bir tərəfdən. Bu da sevindiricidir.